Əsasən xəstəlik-xəstəliyi kimi tanınan hipoxandriya diaqnozu qoyulan insanlar digərlərindən daha tez ölür. Bu nəticəyə İsveçdə aparılan araşdırma nəticəsində gəlinib. Jama Psixiatri jurnalında dərc olunan araşdırmada hipoxandriya diaqnozu qoyulan 4129 nəfər və bu xəstəliyi olmayan 41290 nəfərlə bağlı məlumatlar araşdırılıb. Bu kontekstdə xəstəlik-xəstəsi olan insanların həm təbii, həm də qeyri-təbii səbəblərdən daha tez dünyasını dəyişdiyi müəyyən olunub. Tədqiqatla bağlı açıqlama verən Amerika Birləşmiş Ştatlarının Nyu-York şəhərindəki Montefiore Tibb Mərkəzinin həkimi Jonathan Albert bir çox insana yüngül hipoxandriya diaqnozu qoya biləcəyini bildirib. Onun sözlərinə görə bəzi insanlar ciddi xəstəliyə tutulmamaq üçün davamlı narahatlıq və kədər içində yaşayır. Tədqiqatın baş müəllifi İsveçdəki Karolinska İnstitutundan olan David Mattay School tədqiqat zamanı minlərlə insanın 24 illik məlumatlarının lil esteklərini qeyd edib. Onun sözlərinə görə əvvəlki araşdırmalar bu xəstəliyə malik insanlarda xəstəlikdən qorxanların intihar riskinin az ola biləcəyi güman edilsə də, nəticədə məlum olub ki, onlar 4 dəfə intihara daha çox meyllidilər.